İkinci dəfə ailə həyatı qurmağa hazırlaşan əməkdar artist Nigar Şabanova birinci ailəsindən boşanmasından söz açıb. Müğənni sözbaz verilişində bildirib ki, boşanandan sonra anasının səhhətində problem yaranıb. Mən boşananda anam həmin gecə iflic oldu. Onlar böyük stres yaşadılar. Boşandığıma görə özümü günahkar hesab etmirəm. Valideynlərim özlərini günahkar bilirlər. Qeyd edək ki, Nigar xüsusi təyinatlı qüvvələrin ciziri ilə nişanlanıb. Bu yaxınlarda onların toy mərasimi də təşkil olunacaq.